kimi bizde kansız, kəsizsiz olur. Lazer əməliyyatıdır. Lazer əməliyyatı pasiyentlər tərəfindən müsbət qarşılanır. Səbəbi də ondan ibarətdir ki, burada narkoz yox, məstəmanədə yatmaq yoxdur. Ən əsası isə xəstədə estetik gözəlliyi almaq olur. Yəni, heç bir kəsi yoxdur əməliyyatlar. Hər hansı bir sualınız olsa, sonra da biz nə əlaqə saxlayabiliriz? Bunu söndürmək olmaqdır, buranın söndürmək. Söndürdülər. Söndürdülər. Ya söndürdülər. İndi sənə dağın bir şeydir. Xalat məndə örtülük ki, xanım. Söndürmək, düşməkdən tam olaraq yoxdur.